Hər kəsə salam. Bu dəfə sizə kişi ətirlərimiz haqqında danışmaq istəyirəm. Bizə tez-tez suallar gəlir ki, isti havalarda, yay aylarında hansı ətirlər tövsiyə edirsiniz? Biz adətən isti havalarda sitrus qoxulu və fresh qoxulu ətirlər tövsiyə edirik və bu dəfə də bəylər üçün olan həm sitrus qoxulu, həm fresh qoxulu, həm də qiymət baxımından münasib olan ətirləri sizə təqdim etmək istəyirəm. İlk olaraq başlamaq istəyirəm fresh qoxulu ətirlərdən. Bu iki ətir, Artisan Pure və Armani Acqua di Gio, dəniz qoxulu, fresh qoxulu ətirlərdir. Yayıcılığı yaxşıdır. İsti havalara tam uyğun olan ətirlərdir və qoxuları da çox gözəldir. Həm yumuşaq, həm dəniz qoxulu, həm də fresh ətirlərdir. Sitrus qoxu sevirsinizsə, sitrus qoxulardan Hermes Deret Hermes çox məşhur olan və bəyənilən ətirlər sırasındadır və Artisan Pure versiyasını tövsiyə edirəm. Hər ikisi də sitrus qoxuludur və tam da yay aylarına uyğun ətirlərdir. Əgər siz də münasib qiymətə dekant formada yay ayları üçün ətirlər sifariş edib sınamaq istəyirsinizsə, bizimlə əlaqə saxlaya bilərsiniz.